Elbette ki pis, belə şey olar. Yəni bunu ümumiləşdirmək necə düzgündür? Düzgün deyil, əlbəttə ki. İcazə olmaz heç vaxt belə bir şeyə yol verilməzdir. Fahişənin legallaşdırılması nasıl pis? İslam dini bir ölkədə, Azərbaycan dünyaya inteqrasiya edən bir ölkədə biraz başqa bir sahələrdə hansısa bir vacib olan amilləri, meyarları nəzərə alıb desəydiniz ki, bunu legallaşdıraq, buna biraz bəlkə də tərəfdar olardıq, amma o sahələr ki var, ən azından korrupsiyalaşmış sahələrdən birini seçseydi yaxşı olardı. Nəinki o fahişəliyi. Nə deyə bilərəm? Belə pis. Fahişənin legallaşdırılması bir çox tanınmış, yəni inkişaf etmiş ölkələrdə bu legaldır. Yəni məsələn Almaniya özündə elə bir məhəllələr var ki, orada fahişə ilə məşğul olurlar. Azərbaycan məncə ona hələ hazır deyil. Bizdə İslam Respublikadır. Bizdə elə bir şey yaxşı deyil. Mən yaxşı belə şeyə baxmıram. Ümumiyyətcə yaxşı baxmıram belə şeylərə. İnsanlara kadr məsələsini həll eləsin, iş yeri açsın. Belə götürək ki, biz sirrini pisləyirik. Doğrudan da pis idi onun vəziyyəti. Amma ancaq gətir görək, bütün qızlar ticarət mərkəzi, ondan sonra bütün buqalteriyalar qızlar işləyirdi, fabrika qızlar işləyirdi. İndi bu qızlar üçün hansı yer var? Heç biri yoxdur. Ona görə də bu fahişəliyi artır. Fahişəliyi artmasın deyə bizə heç bu lazım da deyil. Bu yazıqdır, qızlara iş yeri lazımdır. Açmaq, marifləndirmək, onları insan kimi yaşatmağa təbliğ eləmək. Xeyr, mən heç də razı deyiləm, bir vətəndaş kimi yəni deyə bilərəm ki, müsəlman dövlətdir. Məncə yox.